Salam əziz şagirdlər. Bugünkü dərsimizdə biz fayllar və şifrləmə alqoritmləri ilə tanış olacağıq. İlk öncə gəlin ötən dərsləri yada salaq. İnformasiya nədir? Bu sualı məncə cavablandırmaq sadədir. Gəlin bu sualın cavabını bir qədər düşünək. Daha sonra videonu yenidən izləyin. İnformasiya, ətraf mühit barədə öyrəndiyimiz bütün məlumatlardır. Bəs sizcə bu məlumatlar nələr ola bilər? Gəlin, müxtəlif informasiya nümunələrinə nəzər yetirək. Bu məlumatlar, yəni informasiyalar, mətin, şəkil, səs, musiqi, dad, ətir, his, emosiyalar ola bilər. Bəs informasiya kompüterin yaddaşında necə saxlanılır? Kompüterdə olan bütün məlumatlar məhz 0 və 1-lərin ardıcıllığı ilə həyata keçirilir. Gəlin belə bir nümunəyə baxaq. Əgər biz klaviaturada hər hansı bir mətni yazsaq, bu zaman mikrosxemlərdə elektrik cərəyanı yoxlanılır, 0 və 1-lərdən ibarət ardıcıllıq yaranır və həmin bu ardıcıllıq yaddaşa yazılır. Ardıcıllıq kompüterin ekranında əks olunan işarəyə çevrilir. Yəni, bu işarələr mətin, şəkil, səs və s. informasiyalar ola bilər. Bəs hər hansı bir informasiyanı 0 və 1 işarələrinin kömək ilə necə ötürmək olar? Bu zaman artıq biz kodlaşdırmadan istifadə edirik. Məhz kodlaşdırma vasitəsi ilə biz müxtəlif hərfləri 0 və 1-lər kombinasiyası şəklində göstərə bilərik. Gəlin, burada verilmiş nümunəyə əsasən hansı sözün yarandığını araşdıraq. Burada biz 0101 ilə verilmiş kodu S-in əvəzi olduğunu görürük. Eyni qayda ilə digər rəqəmləri də biz yoxlasaq, sonda sətir sözünün alındığını görərik. İndi isə gəlin, yeni mövzumuzun müzakirəsinə keçək. Beləliklə, bugün biz fayllar və şifrləmə alqoritmləri barədə müzakirə edəcəyik. Fəridə və Əli bir-birlərinə mətnlə müxtəlif fayllar göndərirlər. Həmin fayllarda olan məlumat məxfi saxlanılmalıdır. Burada Fəridə belə bir fikir irəli sürür. Biz yeni qurğu kəşf etmişik. Həmin qurğun hazırlanması üçün layihə hazırlayırıq. Mətni elə dəyişməliyik ki, onu eyni zamanda deşifrləmək çətin olsun. Çünki bu məlumat məxfidir, digər şəxslərin əlinə keçməməlidir. Beləliklə, bugün biz dərsimizdə fayl sistemini yada salacağıq. Eyni zamanda mətni şifrələməyi və deşifrləməyi də öyrənəcəyik. İndi isə gəlin yeni mövzumuza keçək. Biz bilirik ki, kompüterdə informasiya ilə işləyən zaman həmin bu informasiyalar müxtəlif fayllar şəklində yadda saxlanılır. Bütün informasiya eyni zamanda qovluqlarda da saxlanılır və bunlar ümumilikdə fayl sistemi adlanır. Kataloq digər qovluqları və faylları saxlayan bir ümumi qovluqdur. Hər bir qovluq digər fayl və qovluqları daxilində saxlaya və ya boş ola bilər. Sizcə fayldakı informasiyanın məxfi olması üçün nə etmək lazımdır? Bəli, bunun üçün biz onu şifrləməliyik. Şifrləmə vasitəsi ilə informasiya elə dəyişilir ki, onu yalnız şifri bilən əldə edə bilər. Burada açarı bildiyimiz zaman deşifrləmə eləmək mümkündür. Bəs şifrləmə ilə informasiyanın kodlaşdırılmasında fərq nədir? Biz bilirik ki, kodlaşdırma yalnız verilənləri kompüterə ötürmək və emal etmək üçün lazımdır. Bu zaman bir verilmiş informasiyanı 0 və 1-lər şəklində təsvir edərək kompüterin onu başa düşməsini sağlayırıq. Lakin şifrləmə məxfiliyin təmin edilməsi üçün lazımdır. Bu zaman biz öz aramızda müxtəlif şifrlərdən istifadə edərək məlumatı məxfi saxlaya bilərik. Biz bugün şifrləmə üçün xüsusi alqoritmlərdən istifadə edəcəyik. Bəs alqoritm nədir?
Biz artıq əvvəlki dərslərdən də bilirik ki, alqoritm müəyyən nəticəni sonlu vaxt aralığında əldə etmək üçün addımlar ardıcıllığıdır. Burada biz prosesə ilkin mətnlə başlayırıq. Daha sonra bu ilkin mətn müxtəlif şifirləmə əməliyyatlarından keçir. Yəni bu hissədə artıq o emal olunmuş olur. Və nəticədə biz şifirlənmiş mətn əldə edirik. Deşifirləmə isə mətnin əks istiqamətdə dəyişdirilməsidir. Yəni artıq şifrələnmiş bir mətni deşifrə edərək normal bir mətnə çevirə bilərik və orada nə yazıldığını anlaya bilərik. Yalnız burada belə bir nüans var. Məlumatı yalnız şifri bilən, yəni açarı əldə etmiş insan deşifrə eləyə bilər. Buna görə də biz burada müxtəlif alqoritmlərə baxacağıq. Mətnin şifrlənməsi alqoritmlərindən biri ştaketdir. Burada biz belə bir mətn görürük. Riyaziyyat və Python. İlk öncə, yəni birinci addımımız burada verilmiş məsafələri götürməkdir. Məsafələr götürüldükdən sonra biz belə bir cədvəl yarada bilərik. Burada birinci hərfi yuxarı sətirdə, ikinci hərfi aşağı sətirdə qeyd edirik. Bu qayda ilə növbə ilə hərflər yuxarıda və aşağıda qeyd olunur. Ən sonda biz birinci sətri qeyd edirik. Siz aşağıda bu hissədən onu görə bilərsiniz. Və yuxarı sətirdəki hərflər qeyd olunduqdan sonra, dərhal sonra aşağıdakı sətirdə verilmiş hərflər qeyd olunur və beləliklə şifrlənmiş bir mətn əldə olunur. İndi isə gəlin bunun deşifrəsini baxaq. Deşifrəmə eləmək üçün biz həmin bu verilmiş mətni iki hissəyə bölməliyik. Bu zaman isə biz hərflərin sayını əsas olaraq götürə bilərik. Burada 24 hərfdən istifadə olunduğuna görə, tən yarı, yəni 12 hərf edir. Deməli, birinci hissə 12 hərf, ikinci hissə isə 12 hərfdir. Deşifrləmə eləmək üçün isə biz burada verilmiş hərfləri qeyd edirik. Birinci hissədən olan ilk hərf yuxarı sətirdə, ikinci hissədən olan ilk hərfi isə aşağı sətirdə qeyd olunur. Bu qayda ilə bütün hərflər düzülür. Növbəti addımda isə biz bu mətni ümumi olaraq bütün hərflərin ardıcıllıqla qeyd etməkdir. Ən sonda isə biz müəyyən hissələrdə məsafəni qoymaqla verilmiş söz birləşməsini əldə etmiş olarıq. Beləliklə siz ştaket üsulu ilə şifrləmə və deşifrləməni gördünüz. İndi isə gəlin, iki qonşu hərfin yer dəyişməsinin verdiyi bir nəticəyə başqa bir şifrləmə alqoritminə nəzər yetirək. Burada biz yenə eyni nümunəyə nəzər yetirəcəyik, Riyaziyyat və Python. Burada ilk addımımız verilmiş sözlərdə hərfləri cüt-cüt ayırmaqdır. Burada siz onun nəticəsini görürsünüz. Digər addımımızda isə biz həmin bu cütlərdə verilmiş hərflərin yerlərini dəyişirik və ən sonda bütün məsafələri aradan qaldıraraq verilmiş birləşmələri ümumi mətn şəklinə gətiririk. Artıq biz şifrləmiş olduq. İndi isə gəlin deşifrləməyə baxaq. Deşifrləmək üçün isə biz əməliyyatı əksinə edəcəyik. Yəni, yenidən biz hərfləri cüt-cüt ayırırıq və onların yerlərini dəyişirik. Ən sonda isə uyğun hissədə boşluğu qoyuruq ki, söz birləşməsi alınsın. Bunu bilmək vacibdir ki, belə şifirləri qorumaq çətindir. Əgər bu şifirlərdən istifadəni hər kəs bacarsa, hər kəs onun necə deşifrə olunduğunu bilsə, bu cür mətnlər artıq məxfi qalmayacaq. İndi isə gəlin, Python-da verilmiş şifirləməyə baxaq. Burada belə bir siyahı verilmişdir. Siyahıda verilmiş hərflər əsasında şifirlənmiş bir mətn yaratmaq üçün biz bir sətir yaradırıq. Bir dəyişən yaradaraq ona belə bir sətir mənimsədirik. Bu sətir hələ ki, boşdur. Daha sonra biz təkrardan istifadə edirik. Çünki burada edəcəyimiz iş hər bir saytı
müxtəlif rəqəmlərlə əvəz etməkdir. Məsələn, əni 1 ilə, i-ni isə 2 ilə əvəz etməliyik. Bunun üçün hər bir hərfin ə-yə və yaxud da i-yə bərabər olub olmadığını yoxlamaq lazımdır. Siyahıda olan elementlərimizin sayını ilk öncə təyin etməliyik ki, bu əməliyyatı neçə dəfə təkrarlayacağımızı təyin edə bilək. Siyahımızda 15 hərf var. Bu səbəbdən biz hər bir elementi yoxlamaq üçün dövrümüzü məhz 15 edirik. Növbəti addımda isə hər bir elementin əyə bərabər olub olmadığını yoxlayırıq. Əgər onlar bərabərdirsə, biz bu zaman onu 1 ilə əvəz edirik. Daha sonra növbəti addımda biz elementin həmçinin i-yə bərabər olub olmadığını yoxlayırıq. Əgər o ə-yə bərabər deyilsə, i-yə bərabər olma halı yoxlanılır. Əgər o i-yə bərabərdirsə, bu zaman biz onu 2 ilə əvəz edirik. Yox, əgər bu hərf nə ə-yə, nə də i-yə bərabər deyilsə, artıq keçir o sonuncu sətrə. Burada isə artıq həmin elementin ə-dən və i-dən fərqli olma halı yoxlanılır. Əgər verilmiş bu hərf ə-dən və i-dən fərqlidirsə, bu zaman biz həmin elementi sadəcə yaratdığımız boş sətrə əlavə edirik. Və ən sonda bütün bu əvəzləmələr baş verir və nəticədə S sətri çapa verilir. Və biz belə bir nəticə görürük. Gördüyünüz kimi burada ə-lər 1 ilə, i-ləri isə 2 ilə əvəz olunmuşdur. Lakin samitlər olduğu kimi qalır. İndi isə gəlin platformadakı tapşırıqlara nəzər yetirək. Bu hissəyə keçməmişdən öncə siz videonu saxlayın, daha sonra tapşırıqları sərbəst yerinə yetirməyə çalışın. Ən sonda bu hissəyə yenidən qayıdarsınız. Beləliklə gəlin artıq nəzər yetirmiş olduğunuz tapşırıqlara birlikdə baxaq. Birinci tapşırıqda sizə belə bir tapşırıq verilmişdir. Yaddaş kartında 77 MB boş yer var. Yaddaş kartına daxilində 2 qovluq olan musiqi qovluğunu yükləsək, nə qədər boş yer qalar? Musiqi qovluğunda yerləşən fayllar bunlardır. Metal qovluğu daxilindəki faylların həcmi 17, 11 və 13 MB-dır. Klasik qovluqda isə faylların həcmi 14-12 MB-dır. Bir şeyi nəzərinizə çatdırım ki, qovluqların özlərinin həcmi olmur. Qovluqlar sadəcə daxilində yerləşmiş faylların həcmini üzərində saxlayırlar. Burada sizin etməli olduğunuz sadəcə burada verilmiş faylların həcmini toplamaq və yekunda kartın həcmindən çıxmaqdır. Beləliklə siz yekunda nə qədər boş yer qaldığını tapa bilərsiniz. Bu hissədən siz dərs zamanı öyrəndiyimiz şifirləmə metodlarını yenidən xatırlaya və bu hissələrdə onları icra edə bilərsiniz. Verilmiş bu tapşırıqları yerinə yetirmək üçün siz dostlarınızdan və yaxud da evdəkilərdən kömək istəyə bilərsiniz. Belə ki, onlarla birlikdə müxtəlif məxfi dialoqlar hazırlayın. Daha sonra öz mətninizi məhz fayl şəklində bura yükləməlisiniz. Daha sonra isə yoldaşınızın yazdığı ismarıcı məhz fayl formasında deşifrələyərək buraya yükləyin. Növbəti hissədə isə siz ştaket şifirləmə alqoritmini bir daha yada salmış olacaqsınız və ona aid burada verilmiş tapşırıqları yerinə yetirəcəksiniz. Deşifrələmə zamanı biz artıq dərs zamanında bildirdiyimiz kimi verilmiş bu mətn yarıya bölünməlidir. Məsələn, əgər burada 17 hərf varsa, bu zaman 9 hərf birinci hissəyə, 8 hərf isə ikinci hissəyə düşəcək. Və bu qayda ilə siz deşifrələmənin nəticəsini məhz burada qeyd edəcəksiniz. Boşluqları və hərfləri düzgün ardıcalıqla yazmağı unutmayın. 6-cı tapşırıq isə
artık ders zamanı nəzər yetirdiyimiz tapşırıqdır. Bunu siz rahat şəkildə burada icra edə bilərsiniz. Burada mütləq buraxılmış səhvləri aradan qaldırmağı unutmayın. Beləliklə biz bugünkü dərsimizdə müxtəlif alqoritmlərlə tanış olduq. Bunlardan biri iştirak yetişdirmə alqoritmi idi. Siz buna aid müxtəlif tapşırıqları və sinif yoldaşınızla yerinə yetirə bilərsiniz. Bugünkü dərsimiz fayl sistemini yada salmaqda, eləcə də mətni şifrələməyi və deşifrələməyi öyrənməkdə bizə kömək oldu. Növbəti dərslərdə görüşərik.